بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وأصلي وأسلم على عبده ورسوله محمد الأمين وعلى آله وصحبه وسلم تسليما كثيرا أما بعد Və vəssaynəl insana bi valideyi ihsana. Çox qəlibə bir sual yönəldi mənə bu günlərdə. Sualın sahibi mən fəlsəfə sahibiyəm. Müdirəm. İdarəçi bir güvəyəm. Nüfuz və hörmət sahibiyəm. Mənim anamsa bunu hələmdə dərk de eləyə bilmir. Və tez-tez mənimlə uşaq kimi rəftar edir bu yaşma çatandan sonra belə. Və bu məni əsəbləşdirir. Və hər dən məni pərt eləyir. Və hər dən ona çox gəzəblənirəm. Ta ki elə bir həddə çatdı ki, anamı həftələrlə danışdırmadım. Sualdır. Və bu sual verənin sualdır. Mevzu da bunun etrafında olacak. Çünkü mühterem doktor, sizin bana verdiğiniz mevzudan tanışmalı olsam 15 dakika hiç mükemmel girişe Bu Kusura bakmayın. Mevzu el-um, mama. Tanış geldi. Tanış geldiniz değil mi? Subhanallah. Ana. Allahu ekber. وَوَصَّيْنَ الْاِنْسَانَ بِوَالِدَيْهِ اِحْسَانَ Allah Subhanehu ve Teala'nın tövsiyesi var, vesiyeti var. Kur'an'da çok az dolar. Onlardan da biri ya Adem'i Ya insan Allah Halikuna bizi halk eden ve seni yoktan var eden onun da bir tövsiyesi var. Onun da bir vesiyeti var. Allah'ın bize böyle. Bil valideyni ihsana. Allah'ın sana tövsiyesi valideynlerle güzel davran. Terk edebildik. Bu kimin tövsiyesi ve vesiyesidir bize? Subhanallah. Ne demekti yani insan Həftələrlə anasını danışdırmır. Sən onun gözündə hələmdə körpəsən. Xatırla o günləri ki, o səni səhər tezdən məktəbə hazırlaşdırırdı. Və sənin iştahın yox idi, çünki çox zərif və çox zəif bir uşaq idin. Səni başıbaşına buraxsaydı, zəifliyin artacaq və tələf olacaqdın. Ona görə qaşıqla yedizdirirdi səni. Qaşıqla. Hoşun gəlməsə də. Şəfqətindən, qəlbindəki olan o əzəmətli rəhmətindən. Əgər yedizdirməsəydi, sən yeməyəcədin, çünki iştahın yoxdu. Yeməsəndə tələf olacaqdın. Səni geyindirir, səni tərbiyə eləyir. İsti paltarını üstünə çəkir, əlindən tutur və məktəbə aparırdı. Nə tez unutuma günləri. Hələ ondan qabaqki tarixə qayıdaq. Səni dünyaya gətirər ikən əməliyyat masasında öz həyatını təhlükəyə qoymuşdu. Ya sağ qalacam, ya sənə həyat verəcək Allah onun səbəbiylə. İki həyatdan biri qalacaq ya da ikisi də qurtulacaq. Hələ bundan qabağa qaydaq. Onun bətnindəki sənin təpiklərin. Sən orada sakit durmurdun. Bu isbat olunub elmi cəhətdən. Aylarla sənin hər bir təpişin onun bətində onun sancıları idi. Doğum anında ikən onun yaşadığı. Və sonra Allahın ilahi hikmətindən Onun döşləri südlə daşdı doğun anında. O qədər daşdı ki, ta ki üzrilistrəm döş gilələri çat verib qan tökməyə başladı. Bunu hər birimiz bilirik ata olaraq. Gəlbindəki olan o şəfqət o qədər əzəmətlidir ki çat vermiş həmin gilələrdən qan axmasına baxmayaraq inil deyə inil deyəsən ac qalmasın deyə və sənin yeganə acğın süddür, başqası qəbul deyil. diye o sütünü sana vermeye başladı. Allahu Akbar. Erim işe gidecek diyor. Onu narahat edemem. Ve sen bütün geceni yatmırdın. Seni kökçüne kaldırır. Gah bir döşüne, gah diğer döşüne koyur. Sonra otağları gezdirir ki Ərim sabah işə gedəcək, onu rahat eləməyim. Amma özü yuxusuz qalırdı. Gecələrlə, güllərlə, aylarla ta ki 2-3 yaşına kimi çatdın. Və sonra sənlə bərabər əlindən tutub səni gəzdirdi. O həyatında sənə həyat verməkdən ötürü elə bir enerji, elə bir potensial itirib ki, təbii ki, əsəb qalar, əsəb də qalmaz. Əgildən də gedərsin. İndi axı artıq ki o Çox yaşlıdır. Sən onun gözünə onsuz da körpəsən, məmur da olsan, vəzifədə də olsan, nüfuzlu da olsan. And olsun Allahın izzət və cəlalına, əgər sənin o məclisində birdən o içəri girsə və sənə qışqırsa bir körpüyə qışqıran kimi və sən Allah üçün ensən, təvazökarluq etsən, rəhmet qanadının altına salsan onu və onun önündə Cabbar sultandan qorxan bir kölə kimi zəlilcəsinə buyurana nə sənsə sözün var gedib onu qarşılasan həmin o məclisdə sənin izzətin artacaq, azılmayacaq, bunu bil. Çünki Allahın vəsiyyətini əməl edirsən. Sünnətə Allah Allahın yol budur. Hər taət sənə izzət verir. Hər asilik səni gözdən salar. İstərsən misalını çəkim. Bu hadisə olub hicrətin 3-cü ilində. Böyük təbiin imamlarından birinin hədis rivayətindən ötürü İraqdan, Şamdan, Misirdən, Marakeşdən insanlar gəlirdi. Hədisi daşımaq üçün Allah nəbi sallallahu əleyhi və səllamin mirasınə. Dərs məscidə keçmirdi, artıq meşədə keçirdi. Meşədə və dərsə gələn ravilərin, şahidlərin sayı 10-15 minə çatırdı. Bütün dünyadan gəliblər insanlar. Avtomobillə gəlməbilər. 3000 kilometr məsafəyə yaxın ayaqla gələn, dəvə ilə gələn, uzun qulaqda gələn və s. və şeyx dərs verir. Və anası ehtiyar olmuş, əqlini itirmiş bir az. Dərsin ortasında həmin şeyxin anası gəlir ki, ay gədə, dur qax get toyuqlara dəm versin. Dərsin ortasında. Sizcə həmin bu imamın Reaksiəsi necə oldu? Sifətini mi turşutdu? Dedi, yoxsa görmürsən mən hardayam? Yox. Bizis nə idi? Kitabı ikiyə qatdaladı. Və dedi ki, mənim sizə elim verməyim könüllüdür. Amma ona taət etmək Allahın vəsiyətidir, vacibdir. Bü günə hədis bu qədər. İnşallah sağ ol davam edirəm. Getdim dən atmaya toyuqlara. Assalamu alaykum və rahmetullah və bərəkətu. Təsvir elədin. İndi rivayətin üzərindən əsrlər keçib. Onun izzeti hər dəfə bu hədis, bu hadisə zikr olunduqca təzədir. Yenə də var. Kimisə gözündən həmin insan düşdü. Necə həmin vaxt qalmışdsa, bir o qədər də nisbi olaraq məsafə uzansa da zaman və məkan, yenə də izzet həmin izzettir. Sunnətullah Allah Subhanahu ve Taala'nın yoludur. Her bir taat sana izzet verir. Ne demektir ben validenlerimi haftalarla, aylarla danıştırmıram? Git başından öp, elinden öp ve elini götür, öz kulağına sal ve dinle ki ana. Hayş ederim bir daha da beni o kulağımı bur nece uşağılıkta burardın. İcazı veririm ve özür istedim. Anadır. Allahü akbar. Cennəti onun ayağının altının yanında axtar. Subhanallah. Və vəssayna l-insani bi valideyhi. Bu ayət yenə də təkrarlanır. El-Ahqafda olan kimi indi də Luqman surəsində. Hamalat ummuhu wehnan ala wehn. Anası sancılar, ağrılar içində onu daşıdı. Hamalat ummuhu wehnan ala wehn. Ve fi amayn ve iki il ona süt verdi. Diğer ayet-i kerimede el insani bi validihi ihsana ummu kurhan. Anası sancılar ağrılar içerisine taşıdı da ele sancılar ağrılarla beraber de dünyaya getirdi. Ve sonra senin 40 yaşına çatarken Allah subhanahu aleyhi kim olmanı beyan edenden sonra Sənin ona qarşı salih qalmağını vurğulayıb deyir ki: "Ulai kelzinin nataqabbalu anhum ahsana ma'amilu". Mə Məs o kəslərdən biz salih olanları qəbul edərik. Kimlər 40 yaşına çatdın, hələmdə o sənin üçün anadır ki, ana. Onun ana məqamını itirmədin. Niyə 40 yaşı qeyd elədi? Çünki artıq sən də həm atasan, həm baba və sənin artıq nəvən var amma o sənin üçün yendə baş vincidir. Allah Subhanahu taala eşidli faydalardan etsin. Həzəbə subhanakəllahumə bihamdik və əşədu an la ilaha hə illə əntə əstəğfirukəllahumma və ətəbu iləyə. Əgər videolarıqlarımızı bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın. Xeyirə vəsilə olun. Unutmayın ki, elin paylaşıldıqca artır